Sputnik Azərbaycanın Telegram kanalı bu fotonun Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin mayın 2-sində ABŞ-da keçirilən görüşü zamanı çəkildiyini iddia edib. Foto saxtadır. Foto əslində Ararat Mirzayan və Ceyhun Bayramovun 2022-ci il noyabrın 8-də ABŞ-da keçirilən görüşünə aiddir. Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri Quba Dibadoğlu iddia edib ki, Azərbaycan 2023-cü ildə Formula 1 yarışına ev sahibliyi etmək üçün ən çox pul ödəyən ölkə olub. İddia doğrudur. Azərbaycanın 2023-cü ildə Formula 1-ə ödədiyi məbləğ 57 milyon dollar təşkil edib ki, bu da 23 ölkə içində ən çoxdur. Dünya Bankının Azərbaycan üzrə regional menedjeri Sara Michael iddia edib ki, COVID-19 pandemiyası Azərbaycanın sosial-iqtisadi inkişafına güclü təsir etməyib. İddia yanlışdır. Pandemiyanın başladığı 2020-ci ildə Azərbaycanın ümumdaxili məhsulu və qeyri-neft azalıb, işsizlik və yoxsulluq səviyyəsi yüksəlib. Bugünlük bu qədər, hörmətli izləyicilər. Gələn həftə görüşənədək. Özünüzü dezinformasiyadan qoruyun.